Salam dostlar, bu dərsimizdə filtr menyusunu izah edəcəm. Filtr menyusu daha əvvəl keçdiyimiz şərtli formatlama menyusuna oxşar bir menyuda, amma tamamilə fərqli xüsusiyyətlərə malikdir. Birində məqsəd müəyyən kriteriyalara uyğun olan xana və xanalar toplusunu formatlayırıq şərtli formatlamada. Filtrdə isə müəyyən kriteriyalara uyğun olan xanaları önə çıxardırıq, digərlərini gizlədirik. Deməli, biz bir cədvəldə filtrləməni tətbiq eləmək üçün seçirəm cədvəlin hansı sütununa filtr tətbiq edəcəmsə onu. Home menyusunda Sort and Filter filtr seçimi verəcəm. Baxın, belə bir hissə açılmış olacaq. Və üzərinə tıklayaramsa, belə bir menyular açılır. Bunlara filtr baxımlar deyilir. Baxın, təkrar edirəm. Deyək ki, mən əgər bir... Baxın, filtri aradan qaldırmaq üçün seçirəm, eyni isə yenidən tıklayaramsa filtri aradan qaldırmış olarım. Filtri xanaya tətbiq etməyin qısa yolu Ctrl-Shift-L hərfin tıklamaqla filtrdə tətbiq eləmək olar. Əgər istəsəniz ki, bu batına tıklayıb, məsələn, açasınız, xananın üzərinə gəlib, alt işarəsi, aşağı ox işarəsini tıklamaq kifayətdir. Baxın, ekranı göstərirəm, deməli, deməli, alt və aşağı oxşarələrin bir yerdə sıxmaq kifayətdir. Aydındır. Bu ikisini sıxarıqsa, həmin menyu açılmış olacaqdır. Keçən növbət isə. Deməli, filtr menyusunu biz tətbiq eləmiş olduq. Baxaq, onun hansı xüsusiyyətləri var. Filtrləməyə tıklayıram. Birinci gəlir, Sort Small to Large. Bu, eyni ilə burada olan sort A to Z və yaxud da Small to Large menyusuna uyğun gəlir. Seçirəm, sort Small to Large seçdim, kiçikdən böyüyə doğru sıralanmış oldum və ya böyükdən kiçikə doğru da sıralanmış olarım. Biz xanadakı məlumatları əgər rənginə görə sıralamaq istəyiriksə, baxın, sort by color rənginə görə sıralamaq mümkündür. Baxın, qırmızıları önə gətirdi və yaxud da sarıları istəyiriksə, sarıları önə gətirmiş olacaq. Ümid edirəm, bura kimi okeydir. Baxın, filtrləməni tətbiq eləmişik. Əgər filtrləməni azad eləmək istəyirsək, gəlib seçirəm. Clear Filter From ad hissəsindən filtrləməni təmizlə menyusunu seçə bilərəm. Deməli, Sort A to Z. A-dan Z-ə doğru sıralamaq üçün Z-dən ayır kimi sort by color isə rənglərə görə sıralamanı təmin eləmək üçündür. Növbəti gəlir. Baxın, burada həm var sort by color, həm də var filter by color. Fərqi nədir? Mən bayaq birində filter by color istifadə elədim. Digərində isə sort by color. Sort by color-la deyəndə, məsələn, sarı rənglər seçsin, sarıları ön artır, digərlərini göstərir. Eyni ilə, baxın, seçirik, custom sort. Baxın, eyni ilə, məsələn, deyək ki, alt sütununun cell color-ını, baxın, önə gətir. Bu xüsusiyyətə, bu menyunun elədiyi işə bərabərdir. Yox, əgər biz istəsək ki, ancaq sarı olanları ekranda göstərsin, qalanlarını gizləsin. Baxın, seçirəm, filter by color dedim. Baxın, ancaq sarı olanları göstərmiş oldu. Və yenidən əgər filtr təmizləmək istəyirəmsə, Clear Filter From ad hissəsindən filtrləri təmizləmiş oldum. Deməli, bu hissələri öyrəndik. Keçən növbəti text filtr hissəsindən. Bu barədə isə növbəti dərsimizdə danışacaq. Hələlik.